Gəncə şəhər baş polis idarəsinin Kəpəz rayon polis idarəsi ilə əməkdaşları tərəfindən keçirilən müvafiq tədbirlər nəticəsində koronavirus testinin nəticəsi pozitiv çıxan şəhər sakini Rəşid Yusifov ev şəraitində müalicə almasına baxmayaraq karantin qaydalarını çoxu şəkildə pozaraq yaşadığı evi tərk etdiyi aşkar edilib. Müəyyən edilmiş tibbi prosedurlar gözdəniləmlə Rəşid Yusifov yaşadığı evə göndərilib və onun barəsində Gəncə şəhər baş polis idarəsinin istintaq və təhqiqat idarəsində cinayət işi başlanılıb.